Salam olsun izleyen hər kəsə. Deməli, ağaç süvə aralıqlarda növbəti məsələmiz həyətin kənarlarına 55 sm məsafə ilə 80 ağac əkildi. Bu həyətin perimetri neçə metrdir? Deməli, burada həyətin kənarlarına dediyinə görə həyət də həyət də qapalı fiqur, qapalıdır də, yəni düzbucaqlı yaxud kvadrat formas kimi bir forması var. Ona görə biz burada 80-i vuracağıq 55-ə. Bərabərdir. 5 dəfə 8-in 40 04 yadda. 40 44. Bu da eləyir 4400 sm. Bu da bərabərdir 44 sm. 0,4 m. Deməli, perimetri 44 m-dir. İndi baxaq taxtanın lentin kəsilməsi 9-cu mövzudur. Usta taxta parçasını 8 yerdən kəsdilər. Taxta parçasını neçə yerdən kəsdilər? Neçə yerə ayrıldı? E, sadə bir də parça götürdüm, taxta parçası olsun, yaxud ip olsun. Bir yerdən kəsdim, neçə yerə ayrıldı? 2 yerə. 2 yerdən kəsdim, neçə yerə ayrıldı? 1 2 3 yerə. Deməli, kəsimlərin sayı 8dirsə, hissələrin sayı 8 + 1 = 9 olacaqdır. Deməli, cavab olur E variantı. Növbəti tapşırığımız 94-cü tapşırıq. Daha doğrusu, məsələ. Deyir ki, 30 metrlik taxta parçasını 5 dəfə kəsməklə bərabər hissələrə böldülər. 5 dəfə kəsibsə, alınan hissələrin sayı 5 + 1 = 6-dır. Deyir 30 metrlikdirsə, hər hissənin uzunluğunu tapın. Deməli, 30 metri də böləcəyik 6-ya. Düşəcək 5 metr. Hər hissənin uzunluğu oldu 5 metrdir. Növbəti məsələmizdə isə ana iki ruleti 22 yerdən kəsərək böldü. İki dənə ruleti imiş, cəmi 22 kəsim eləyibdi. Deməli, onda bir ruleti 11 yerdən kəsibdi, 11 yerdən kəsibdi. İkinci ruleti də 11 yerdən kəsibdi. 11 yerdən kəsibsə burada alınan ruletlərin sayı olub 12, burada da alınan ruletlərin sayı olub 12. Onda cəmi neçə dənə rulet parçası alınıbdı? 12 vur 2 bərabər 24 dənə. İndi bizə deyək ki, 4 boş qaba bərabər sayıda olmaqla qoydu. 24 ruleti 4 boş qaba düzmək düzmək üçün 24-ü bölürük 4-ə düşür 6. Deməli hər boş qabda neçə rulet oldu? 6 dənə. Cavabımız olur D variantı. Burada isə deyək ki, 40 metr uzunluğundakı taxta parçasını 5 metrlik hissələrə ayırmaq üçün neçə yerdən kəsmək lazımdır? Deməli 5 metrlik hissələrə 40-ı bölürük 5-ə. Düşür 8. Deməli 8 yerdən kəssəydik, 8 yerdən kəsməli deyilik. Deməli 7 yerdən kəsməliyik ki 5 metrlik hissələr ayırmaq üçün 8 dənə belə hissə olsun. 8 hissə olması üçün də 7 yerdən kəsməliyik. Deməli cavabımız olur B variantı. Bu məsələdə deyir ki, arzu uzunluğu 360 metr olan parçasını 4 dəfə kəsərək bərabər uzunluqlu parçalara bölür. Deməli arzunun parçası e, nə idi? Hə, arzu uzunluq parçasının uzunluğu 360 metr idi. Və bunu bu 4 dəfə kəsibsə, deməli 5 dənə hissə ayırıb. Bizə deyir ki, hər hissənin uzunluğu nə qədərdir? Bunu bölməliyik 5-ə. Bərabərdir. 36 böl 5-ə 7 dəfə da kalır bir onda bir iki defa demel olmalı da 72 santimetre Metri 4 beşe bölümde niye santimetre alındı ki burada metrlə verib, burada santimetre ne değil e, olabilirsin ki bu da santimetrdir. tesadüfen ya düşüb. yani ya santimetre olmalı da, ya da metre olmalı da. Çünkü burada hiçbir değişme baş vermir. Burda isə deyir ki, taxtanı 6 hissəyə bölmək üçün 15 dəqiqə vaxt sərf olundu. 6 hissə alınıbsa, deməli kəsimlərin sayı neçə olubdu? Kəsim 6 - 1 = 5 dənə olubdu. Və bu 5 kəsmə 15 dəqiqə vaxt sərf olunubsa, bir kəsmə 15 bölünsün 5 bərabər 3 dəqiqə vaxt sərf olunubdu. İndi deyir, həmin taxtanı 10 hissəyə bölmək üçün. 10 hissəyə bölmək üçün neçə kəsim lazım olacaq? 10 - 1 = 9 kəsim. Və hər kəsimə də 3 dəqiqə vaxt sərf olunduğunda lazım olan vaxt olacaq 9 * 3 = 27. Deməli cavabımız olacaq D variantı. Burda isə deyir ki, bir taxta çubuq 6 bərabər parçaya 30 dəqiqədə ayrıldığına görə 5 bərabər porsiya neçə dəqiqədə ayrılır? Deməli 6 bərabər porsiyaya ayrılıbsa 5 yerdən kəsim olubdur. Deməli 30-u bölürəm 6-minus 1-ə, çünki kəsimlərin sayına. Düşür neçə? 35-ə 6 dəqiqə. Deməli bir kəsimi 6 dəqiqə vaxt sərf olunur. Deyil 5 bərabər partiya olsun. 5 bərabər, bərabər partiyaya ayrılması üçün də onun neçə yerdən kəsmək lazımdır? 4 yerdən. Deməli 5 - 1 yerdən kəsmək lazımdır və hər kəsəmi 6 dəqiqə getdiyinə görə vururam 6-ya. Eləyir 24 dəqiqə. Deməli cavabımız olur A variantı. Bu məsələdə isə deyilir ki, 60 metrlik bir tor parçadan 5 ədəd 6 metrlik parça kəsib, ayrıldıqdan sonra qalan parçanı 2 metrlik parçalara bölüdülər. Parça neçə yerdən kəsildi? Əvvəlcə 5 ədəd 6 metrlik parça ayrılıb. Deməli, ayrılan parça 5 * 6 = 30 metrdir. Qalan parça da 60 m - 30 m = 30 metrdir. İndi bu e, 6 metrlik parçasını kəsiblərsə 5 dənədirsə 4 kəsim burda olubdur. Bunu yadımızda saxlayırıq. Sonra isə bu qalan parça 30 metr parçasını daha 2 metrlik parçalara bölüblər. Və böləndə neçə hissə alındı? 15 hissə. 15 hissə alınıbsa neçə yerdən kəsim olubdur? ondan bir vahid az 14 hissə. Deməli 14-nı da 4-ü toplayanda neçə eləyir? 18. Deməli cavabımız olur B variantı. Deməli 101-ci məsələnin üstündə bir xeyli düşündüm. Maraqlı məsələ idi. Bəzi belə çətin gəldi amma şükür Allahə eləyə bildim. Deməli deyir ki, dərzi hər kəsmə işi üçün 1 manat 50 qəpiq dərzidə bir kəsmə işi üçün 1 man 50 qəpik alan bir işçinin bir parçasını 4x bərabər hissəyə ayırdığında əlinə keçən pul. Deməli bir işçi 4x hissəyə ayırırsa, bunun kəsimlərinin sayı 4x - 1 olur. Bu birinci halda. Bu halda əlinə keçən pul 3x - 2 bərabər hissiyə ardığında əlinə keçən puldan, yəni 3x - 2 birdə -1. Əlinə bu hissiyə ardığında əlinə keçən puldan 5 manat çox. 5 manat yox. 7 manat 50 qəpik çoxdur. Əgər bu kəsimdə alın, qazanan pul, bu kəsimdə qazanılan puldan 5 manat 7 manat 50 qəpik çoxdusa, deməli burada 7 manat 50 qəpiyi bölürəm 1 manat 50 qəpiyə. Niyə? Çünki görürəm ki, bu 7 manat 50 qəpiy artıq qazanıbdı. Bir dəfədə 1 manat 50 qəpiy qazanırsa, 7 manat 50 qəpiy qazanmaq üçün neçə kəsim aparıb? 5 kəsim. Deməli 4x - 1 sayda aparılan kəsimlərin sayı 3x - 2 - 1 sayda aparılan kəsimlərin sayından 5 dənə çoxdur. Deməli bu halda 4x - 1-dən çıxmalıyam. Bax, mən burada səhv eləyirdim. 3x - 2 - 1-i elə-belə çıxırdım. Bunu mötərizədə çıxacağam. 3x - 2 - 1-i və qalmalıdır 5. Çünki kəsrlər arasında fərq 5-ə bərabərdir. İndi 4x - 1 - 3x + 2 + 1, el -EL -1 = 5-ə. Deməli, burada 4x-3x çıxdıq, qaldı x bərabərdir. 2 1 3 çıxdıq 1-in, qaldı 2. 5-dən deməli 2-ni 1 topladıq 3. Ya da ki belə eləyirik. Bax bu 1-lə bu 1, 1 getdi. 2-ni də keçirdik 5-in yanına, olur 3. Deməli bu x 3 imiş. İndi baxaq görək dərsə birinci halda burada neçə kəsim aparıb? 4 vurulsun 3 - 1 = 11 sayı da kəsim aparıb. Bəs burda neçə kəsim aparıbdı? 3 * 3 - 2 - 1 = 9 - 3. 6 sayda kəsim aparıb. Baxın, kəsmlər arasında fərq 5 oldumu? Bəli. İndi biz bildik ki, x 3-ə bərabərdir. Bizdən soruşur 3x hissəyə aərsə. 3x hissələrin sayıdsa, kəsimlərin sayı 3x - 1 olacaq. Bu da bərabərdir 3 * 3 - 1 = 8 olacaq. Deməli dərzi burada 8 kəsim aparır. 8 kəsim aparırsa və bir kəsimi 1 manat 50 qəpikdirsə, 8-i vuracağıq 1 manat 50 qəpiyə. Bu da eləyəcək 12 manat. Deməli doğru cavabımız olacaq E variantı. Bu məsələdə deməli bir qədər düşündürücü məsələdir, çox maraqlı məsələdir. Bir taxtanın yarısını. Deməli bir taxta çəkəcəm mən bura. Bu olsun mənim taxtam. Görüm 2 4 6 8 10 12 14. Aha, bölmək olacaq yarıya. 1 2 3. Aha, yarı böldüm. Bu hissə, yarı hissə, bu da yarı hissə. Bu hissəni işarə eləyirəm x ilə. Bu hissəni də bu hissəni də xəriləm ikisindən çünki iki bərabər hissədir. Bu yarısını bölüblər 6 yerə. Deməli bu olub x böl 6. Bu hissəsini bölüblər 9 yerə. Bu da olubdu x böl 9. Və bu hissələr kəsrlər indi bu bir hissənin uzunluğu oldu. Bu da bir hissənin uzunluğu oldu. Deməli kəsrlər hissələr arasında 4,5 sm fərq var. Deməli bundan çıxanda burada qalır 4,5 Amma onda bunlara ortaq məxrəs neçə olar? E, 18 olar. 18. 18-i böldüm 6-ya, vurdum 3-ə. 3x çıxılsın. 18-i 9-a böldüm, vurdum 2-yə. 18-i 9-a böldüm 2, 2-ni vurdum 2-yə. 2x = 4.5. Burdan x qalır. x = 18 də vuruq 4.5-ə. 4.5 bu da eləyir 81 santimetr. Deməli x bu bir hissənin uzunluğu 81 idi. Deməli bu da 81 idi. Bizdən bu parsanın uzunluğunu soruşduğuna görə 81 vururuq 2-yə. Eləyir 162 santimetr. Deməli bu 2 məsələ, 101 və 102 məsələ, 102-ci məsələlər çox maraqlı və e, maraqlı məsələlər idi.